Ağayevin 1 illiyi tamam olması qarşısında bura toplaşan ictimaiyyət nümayəndələri və yaxınları, qohumları, qeyri-hökumət təşkilatının üzvləri. Bilirsinizmi, hər insan Allahın ona verdiyi ömrü yaşayır, hansı cür bacarırsa o cür fəaliyyət göstərib gedir. Amma elə insanlar var ki, onlar o ömrü o qədər səmərəli istifadə edirlər, o qədər öz işgüzarlığı ilə, insansevərliyi ilə, səmimiyyəti ilə, mənəvi düşüncə tərzləri ilə elə bir ömür başa vururlar ki, onlar hətta dünyalarını dəyişəndə uzun illər boyu insanların qəlbində yaşayır, xatirələrdə əbədləşir və həmin ad çəkiləndə hamı ehtiram göstərmək istəyir. Bax, mən deyərdim ki, bugün öz fəaliyyəti ilə, vətənpərvərliyi ilə, dövlətə dövlətçiliyə sədaqəti ilə həmişə hamıya nümunə olan və ölkə rəhbərliyinin bütün tapşırıqlarını canla başla yerinə yetirməyə cəhd edən və ölkə rəhbərliyi tərəfindən yüksək sosialist əməyə qəhrəmanı kimi ada qədər yüksələn bizim hörmətli Səbail Veteranlar Şurasının sədri işləmiş Ömər Ağayev bax belə insanlardandır. O öz ömrünü yaşadı və xatirələrdə əbədləşdi, öz heykəlini qoydu. Mən hamıya belə bir ömür arzulayıram. Yəni, ağlı kəsən insanlar belə insanlardan nümunə götürməlidir ki, görün, bir ildir həyatını dəyişib, əbədiyyətə qoşulub, amma yenə onun adı çəkiləndə hamı sanki axtarır ki, onu görəydi və ona ehtiram edəydi. Bax, belə ömür doğrudan da Allahın insanlara tövsiyə elədiyi bir ömürdür. Müqəddəs kitabın tövsiyə elədiyi bir ömürdür. Allah rəhmət eləsin, mən Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi və İctimai Nəzarət Koalisiyası Təşkilatı adından Ömər dayının ailəsinə, yaxınlarına, hamısına Allahdan səbir diləyirəm və Ömər dayıya rəhmət diləyirəm. Deyim ki, Ömər dayının xatirəsini əbədləşdirmək üçün bizim təşkilat da yaxından dəstək oldu bu ailəyə. Yəni, Ömər dayının özünün, necə deyim, elədiyi işlərə görə, o göstərdiyi əməllərə görə biz də istədik ki, ona zərrəcə də olsa bir kömək dəstək eləyək və biz öz təşkilatımızın, Dövlət və Qanun qəzetinin, İctimai Nəzarət Koalisiyasının xətti ilə bir neçə yerlərə müraciət elədik ki, bax, onun əbədləşməsi üçün, onun belə bir abidə ucaldılmasına o layiqdir və buna dəstək versinlər. Nə yaxşı ki, ölkəmizdə, dünyada hələ yaxşılar var. Dünya o yaxşıların çinindədir. Mən təşəkkür eləmək istəyirəm bizim xalq rəssamımız, heykəltaraşımız Ömər Eldarova ki, o xahişi nəzərə aldı və bugün bu abidənin yaradılmasında yaxından kömək elədi, öz köməyini əsirgəmədi və əlbəttə ki, bu işin ağırlığı ailənin üstünə düşüb, bu işin ağırlığını Yaşar qardaşımız gecə-gündüz fəaliyyətidir, ona da Allah savaba yazsın siz üçün, Yaşar müəllim. Allah bir balozu sizin gözünüzə çıraq eləsin. İnsan nə eləyirsə, bir gün onun zəhmətinin bəhrəsini görəcək. Allah elədiklərinizi öz qarşınıza çıxarsın. Deyir, insan hansı əməl sahibi olarsa, yaxşılıq eləyənin qarşısında bir qızıl gül ətirli bir çiçək açar. O pisli eləyənlərin qabağında bir qara tikan çıxar, o onu incidər, hansısa əzasına batar. Allah Ömər dayıya rəhmət eləsin. Allah sizlərə də səbir versin. Nə yaxşı ki, xalqımız var, nə yaxşı ki, yaxşı insanlar var. Mənə elə gəlir ki, Ömər dayının xatirəsi uzun illər hələ xatirələrdə yaşayacaq və onun adı həmişə hörmətlə çəkiləcək. Bir axsaqqal olaraq həmişə yaxşı işlərdə ondan statlar gətirəcək. Ömər dayı belə eləyərdi, Ömər dayı belə deyərdi. Allah rəhmət eləsin. Bugün biz ən gözəl insan,
Pazarlı insan, işgüzar insan, sade insan, uzun müddət gərgin əməyinlə işləmiş, zəhmət çəkmiş, öz əməyinlə uzalmış rəhmətli Ömər Ağayevin abidəsi qarşısındayıq. Ömər Ağayev naz nemətlə böyüməyib. Təkrar edirəm, öz zəhməti ilə, bacarığı ilə, işgüzarlığı ilə, sadəliyi ilə uzalır. Həm də onu da demək istəyirəm ki, biz indi Şamaxı torpağındayıq. Şamaxı torpağı tarixən, ədiblər, şairlər, gözəl insanlar, ziyalılar məkanıdır. Bu torpaq, yenə də deyirəm, çox gözəl insanlar yetişdirib. O cümlədən mənə əziz olan, mənə dost olan, ağsaqqal olan Ömər Ağayevi. Ömər Ağayev uzun müddət sahədə işdə çalışıb. Dövlət mükafatı, sosial əməyə qəhrəmanı adına layiq görülür. Sabahir rayon veteranlar təşkilatında uzun müddət çalışıb. Əvvəl mavin olub, sonra Sabahir rayon veteranlar təşkilatının sədri olub. O işi çox halallıqla, bacarıqla, necə deyərlər, ürəklə, hər şeyi ürəklə edir, hər addımı, onun davranışı, onun yoldaşlığı, onun səmmiyyəti, onun işə bağlılığı, məsuliyyəti son dərəcə yüksəkdir. Rəhbərlik də, onun yoldaşları da, iş adamları da, onu tanıyanlar da mən dediklərimi təsdiq edir ki, o çox gözəl insan idi, sadə insan idi, işgüzar insan idi, məsuliyyətli insan idi. Hər şey gecənin hər bir vaxtında zəng eləyəndə o telefona cavab verərdi. Özü də böyük məmnunluqla. Nə iş tapşırardın, onu canla başla yerinə yetirərdi. Allah ona qəni-qəni rəhmət eləsin. Respublika Veteranlar Təşkilatı adından onun yaxınlarına, ailələrinə, balalarına başsağlığı verirəm. Allah qəni-qəni rəhmət eləsin. Ömər Ağayev haqqında çox danışmaq olar. Bütün günü danışsam da qutaram deyir. Mən Ömər Ağayevla 25 il bir yerdə işləmişim. Veteran Təşkilatında. O Veteran Təşkilatının sədriydi, mən də mavini. Ömər Ağayev çox mərhəmətliydi. O elə bir yaranmışdı bu veteran şurası üçün. Hər bir adam, hər bir uşaq yaxınlaşanda o onların bütün məsələlərini həll edirdi. Özü də elə bir uşaq olurdu, onların dalıyca gedirdi. Nə istəyirdisə, nə lazımdırsa bütün məsələlərini həll edirdi. Hətta bəzən olurdu, rayondan, Şamaxı rayonundan gəliblər. Belə baxırsan, kəndindən gəlib. Onu da dalıyca gedirdi ki, tək buraxmırdı ki, qoy onun nə ürəyindən keçirsə, onu da həll eləsin. Ona görə Ömər müəllim haqqında nə qədər danışsaq, qutaran deyir. Necə Veteran Şurasının, Respublika Veteran Şurasından sonra Yasəmən xanım danışdılar onun haqqında. Mən də onlara qoşuluram, onların hər bir sözünə, hər bir dediyi sözlərə o layiqlidir Ömər müəllim, o sözlərin hamısına layiqdir. Ona görə də bizim Sabahir rayon icra hakimiyyəti tərəfindən onun ailəsinə, onun qardaşlarına, uşaqlarına, xüsusən Yaşara öz təşəkkürümüzü bildirdik ki, o ona oğuldan da oğul olur da deyərəm sizə. Çox sağ olun. Allah rəhmət eləsin. Çox hörmətli tədbir iştirakçıları, biz bugün çox əlamətdar bir tədbirdə iştirakçı toplaşmışıq. İcazənizlə rayon icra hakimiyyətinin bütün rəhbərliyinin salamını sizlərə getirim və öz adımdan, bütün rayon ağsaqqalları adından
bu möhtəşəm abidənin hazırlanmasını, ideyasını irəli sürən insanlara, heykəltaraş Ömər Eldarova və bizim buradakı əziz qonaqlarımıza rayon ağsaqqallarının böyük minnətdarlığını bildirir. Hər bir insan özünə məxsus həyat yaşayır. Bugün anım tədbirinə toplaşdığımız Ömər Ağayev özünə məxsus, çox gözəl, uğurlu və uzun bir ömür yaşadı. Və bu, milyonlara nümunə olacaq bir insan kimi əsl insanın nə olduğunu bizim üçün ərmağan qoyub getmişdir. Və bizim bugün bütün yaşayanların bütün əməllərimizə, həyatımıza az çox Ömər müəllimin təsiri var. Və inşallah bundan sonraki nəsillərimiz də onu öyrənəcək, onun xasiyyətini, təvəzzökarlığını öz həyatında tətbiq edəcək. Allah razı olsun hər birinizdən, Allah Ömər müəllimə qəni-qəni rəhmət eləsin. Azərbaycan, deməli, Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzinə və Respublika Veteranlar Şurasının üzvlərinə öz dərin minnətdarlığımızı bildiririk. Hörmətli tədbir iştirakçıları, elimizin, obamızın sakinləri, günləri qardaşıma ehtiram olaraq, hörmət əlaməti olaraq tədbirə gəlməyəcək qarşıda minnətdarlığımı bildirirəm. Və sizin adınızdan, həmçinin öz adınızdan Dünya Azərbaycanlı Mədəniyyət Mərkəzinə gəlmiş, Qasıx Məyən xanım və Veteranlar Şurasına gəlmiş, Adilə xanım və bu nümayəndə heyətinin hamısına həm sizin adınızdan, həm də öz adımdan minnətdarlığımı bildirirəm ki, onlar öz tədbirlərini təxirə salıblar, izlasların təxirə salıblar, işlərini təxirə salıb bu günləri qardaşıma böyük hörmət əlaməti olaraq, ehtiram əlaməti olaraq bura uzaq məsafədən gəlib iştirak edirlər. Ona görə də həm el obamızın adından və bura yaşayan adamlar adından, həm öz adından, hamımızın adımıza sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun, çox var olun. Allah sizin də ürəyinizə rəhmət eləsin, Allah şad olsun. Bu hörməti özü qazanmışdı, o sadə bir insan idi. Mən deməyəm ki, nətəri, sadə bir insan idi, insanlar sevirdi, təvəzzökar idi, səxavətçili idi. O bir adamı yaxşılığı eləyəndə o qədər sevinirdi ki, belə, elə bir ki, dünyanı ona vermişsən də, yəni belə ona fəxr eləyirdi bir adamı yaxşılığı eləyəndə. Bu, o göstərir ki, belə əsl Allah adamı idi bir sözlə. Ona görə bunu hamı tanıyır, hamı bilir və gələn də, gəlməyən də ona rəhmət oxuyur. Bu ərazidə, bu regionda, Qobustan rayonunda Tanrısı ona qismət elədi əmək qəhrəmanı oldu. Ömər Ağayev, Sobekov EMK-nın qurultaylarının demək iştirakçısı olan zaman dünya şəxsiyyətlərindən, böyüklərdən biri olan okyanın notayından Fidel Castro Rus baxır Ömər Ağayevə o boyda izdihamın içərisində gəlir, girir qoluna və deyir, doğrudan da əsl qəhrəman budur. Fidel Castro Rus, deməli, cəmiyyətdə yeganə bərkə rəhbərdir ki, Kuba Respublikasında yalnız Atatürkün büstü var. Demək, Fidel Castro Atatürkü bəyəndi, ondan başqa ikinci bir büst abidə heykəli oldu. Və biz xoşbəxt adamlarıq ki, bizim böyüyümüz, dayımız, əmimiz, axsaqqalımız Ömər Ağayev də o dahi şəxsiyyət tərəfindən həmin Atatürkə bərabər tutulur. Bugün bu məzarlıqda bizim əzizlərimiz uyuyur. Əzizlərimizin içərisində dövlətin, xalqın, Allahın daha çox bəyəndiyi Ömər müəllim oldu. Və Ömər müəllimi mən sadəliyinə görə çox sevirəm. Hətta tanışlarım, yaxınlarım bəzən deyir, Ömər müəllim sizin kətdədir, deyirəm, fikir verin də görmüşsünüz. Mən də elə Ömər müəllim kimi belə arıq adam, mənə qohumumdur, dayımdır. Doğrudan da Ömər müəllim nə qədər şirin insan idi, nə qədər adil insan idi, nə qədər adi bir, çox adi, üzr istəyirəm, belə zəif bir adama verilir, deyir ki, bu əməkdar artistdir. Yaxın durmaq olur, söz demək olmur, salam vermək olmur. Bax, bu ağsaqqal kişinin yanına hər hansı bir işi düşən adam gedirdisə, düşüb onun qabağına bir uşaq kimi gedirdi. Mən fəxr eləyirəm ki, mən də təkləliyəm, Ömər müəllim də təkləliyəm. Mən Ömər müəllimin oğlu, nəvəsi hesab eləyirəm özümü və fəxr eləyirəm ki, Ömər müəllimin məzarı Fəxri Xiyabanda yox, bu məzarlıqda uyurdu. Və mən onunla qürur duyuram ki, mən də sabah dünyamı dəyişəndə inşallah Ömər müəllimin yanında bu torpağa təpsirləcəm.
Allah sizin hər birinizdən razı olsun. Allah sizləri qorusun və bizim gələcək nəsildə yalanla yox, tribunada yox, stol arxasında yox. Həqiqi mənada Ömər ağaya oxşamağı Allah bizə qismət eləsin. Amin Allah. Bu çox gözəldir. Biz İctimai Nəzarət Koalisiyasının rəhbərləri olaraq burada həm Dilarə xanım məsul katibdir, mən sədr maviniyəm. Biz İctimai Nəzarət Koalisiyasının rəhbərləri olaraq sizi çox bəyəndik. İctimai qınaq bugün sizi kimi ağsaqqallara çox lazımdır ki, bax belə tövsiyələr, qınaqlar eləyəsiniz. Niyə? Ona görə ki, o dediyimiz kimi adi əməkdar artist adını alanlar bugün öyünürlər. Özlərinə ulduz deyənlər var, hansı ki bir yarışmalarda çıxış edirlər. Amma Ömər Ağayev kimi sadəliyi özünə meyar seçən insan sosialist əməyə qəhrəmanı olmasına baxmayaraq, o yüksək tribunalarda oturmasına baxmayaraq, adi bir sadə uşaqların da köməyinə çatan, onları öz dili ilə danışmağı bacaran bir insan oldu. Doğrudan da əsl insan heykəli yaratdı, əsl insan necə deyim, abidəsi qoydu o öz yaşamağı ilə. Mən bütün bu kəndin adamlarını bugün prezidentin çağırışı ilə yaranmış, bilirsiniz ki, son zamanlar prezident ictimai nəzarəti yaradın, cəmiyyətdə ictimai qınaq olsun. Mənə ətrafımdakılar məlumatları bəzən düzgün çatdırılmır. Mən hamını görə bilmirəm. Ona görə də ictimai nəzarəti gücləndirin cəmiyyətdə. Bu çıxışlarla çıxış edir. Ona görə bax, mən bugün fürsətdən istifadə edib burada toplaşan insanları hamını ictimai nəzarətçi olmağa çağırıram və bu il İctimai Nəzarət Koalisiyasının yaranmasının 3 illiyidir oktyabrın 1-də. Demək, sentyabrın 30-da saat 10:30-da Fəxri Xiyabanda İctimai Nəzarət Koalisiyasının 3 illiyi ilə bağlı böyük bir izdiham olacaq. Heydər Əliyevi ziyarət eləyəcəyik. Ölkə başçısına dəstəyimizi bildirəcəyik ki, biz ictimai nəzarətçilərik və sizin tapşırıqları yerlərdə yerinə yetiririk. Mən hamımızı o vəzifəni icra eləməyə çağırıram və bizim tədbirə qatılmağa kimin imkanı varsa bizə qoşulun. O gün siz də ictimai nəzarətçi olduğunuzu sübut eləyin, göstərin. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات اللي احياء منهم من الاموات بحق محمد وآله وبالفاتحة الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين اياك نعبد واياك نستعين اهدنا الصراط المستقيم صراط الذين انعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين اللهم صل على محمد وعلى آل محمد الله رحمته Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin məsul katibi, İctimai Nəzarət Koalisiyasının sədri mavini, Dövlət və Qanun qəzetinin baş redaktoru Yasəmən Mühübbət qızı. Bugün Ömər Ağayevi sevənlər, hamısı onun işığına yığılıblar, abidərin açılışıdır, bir ili tamam olur. Ömər Ağayev qəlblərdə dövlətə, dövlətçiyə həmişə yüksək xidmət göstərən, ölkə başçısının sərəncamlarını özünə rəhbər tutan, onun həyata keçirməsində sonsuz çalışqanlıq göstərən, demək, əmək fəaliyyətində qazandığı sosial əməyə qəhrəmanı adına qədər ucalan və ömrün axırına qədər Respublikada veteran hərəkatında böyük uğurlar qazanan, gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunmasında çox böyük xidmətlər göstərən Ömər Ağayev yaddaşlarda öz heykəlində qoydu. Onu mənə belə gəlir ki, uzun illər onun axsaqqal tövsiyələri, dövlətdə dövlətçiliyə xidmət sahəsindəki çalışqanlığı gələcək nəsrə bir örnək olacaq və ondan öyrənməli hələ çox işlər var. Allah rəhmət eləsin. Ömərin şəninə yazdığım 75 illik münasibəti ilə. Tərifimi yazıram xoş ad sanına, könlüm istəyidir gəlib ilhama, Ömrümə gəlməsin heç qadabala, xoş olsun günlərin Ömər qardaşım, hamıya mehriban olan qardaşım. Allah verib sənə gözəl xisləti, sevənsən hər kəsi elm illəti, hər kəsə köməklik haqq kəraməti,
vardır ürəyində Ömər qardaşım, sevimli, sirdaşlı olan qardaşım. Əsil, bax, Azərbaycan milli dəyərlərini qoruyan xanımlardırlar. Bugün bax, ailələr dağılır. Nədən dağılır? Bütün qadınların, bəli, o qısqançlıqdan, nə biləm, kişilərin hər işinə müdaxilə eləməyindən yaranır. Belə qadınlar, valla, gərək bunları çəkəcək, göstərəcək ki, belə olan təqdirdə yaxşı işlər görülür. Allah rəhmət eləsin. Artıq olan ruhları qovuşub, cənnətdə bir yerdə olsunlar inşallah. Bugün biz Ömər Ağayevin bacı ocağındayıq. Elə bir bacı ki, o elə bir oğul yetişdirib ki, ona bugün öz doğma övladı qədər hörmət qoyan, onun qulluğunda duran bir oğlan Yaşarı ata ocağındayıq. Allah rəhmət eləsin Ömər dayıya. Ömər dayı həmişə söhbət edərdi ki, mənim bir şair bacım var. Bir onun qonağı olsunuz, onun sinədəftər söylədiyi şeirlər sizi bihuş eləyər. Bax, Allah vəfa eləmədi, biz Ömər dayının sağlığında gəlib bu xanımla, Sara xanımla görüşə bilmədik. Amma Allahın bu gününə şükür ki, bugün Allah bizə qismət edir və biz bugün Sara xanımla bir olduq, onunla tanış olduq, Səriyə xanımla. Səriyə xanım, Allah sizə can sağlığı versin. Deyir, Ömər dayıdan 6 yaş böyük, balacıyam. 6 yaş kiçiyam. Hə, Allah, inşallah Allah can sağlığı versin. Bir söylə olsun ədəfdə şeylərindən qulaq asaq. Ömər dayı sağ olsaydı, bax, nə deyərdir indi, de görək. Əvvəla Allah Taala Yaşarı, birinci Yaşar deyəcək. Allah Taala Yaşarı həmişə işinə var eləsin. Qazancın bir bərəkət eləsin. Sözün ötkəm eləsin Allah baba, cibi həmişə durur. Çox sağ olsun. Mənim qardaşım Ömərdən ötə çox əziyyət çəkmişsən. Sənə bax, bu xalım bundan, həm xalımdan, həm kürəkənim sən, hər tərəfindənsən, qurban olun, bax, o gözlər var yaşa, çox sağ ol. Qardaş, ürfur şad olsun, qardaş, bu dünyadan olmursan, bu dünyadan olmayasın. Qardaş, nur məlikələr duası, həməşə sənə kömək olsun, qardaş. Cənnətdə yerin olsun, qardaş, sənə qurban, o bir gün ki, mübarək olun. Nə tərbiyyəcəm, abidəm, bir, iki abidəm, qardaş, mübarək olsun, Allah canı var eləsin, səni üçün əziyyət çəkənlər, Allah Taala həmişə işinə var eləsin, sənə qurban olum, qardaş, Qərib Ustad, Qədir Mövləm, 12 imam, 50 yüzün kömək yüzü olsun, qurban olum 12 məmada, birinci Həzrət Əli, ikinci Həsən, üçüncü Hüseyin, dördüncü Zeynal Abidi, beşinci Məhəmməd Tabi, altıncı Cəfəri Sadir, yedinci Müseyi Kazım, səkizinci İrza, doqquzuncu Məhəmməd Tabi, onuncu Əliyan Narir, onbirinci Həsən Əskar, onikinci Mehdi, sahibə zamanı Əleyhi Salam. Bu 12 imamlar duası hamımızın kömək yüzü olsun, qardaşımın yeri İraq olsun, urfi şad olsun. Onu qoyub gedək, dədəm, alim dədəm, ağzı quranlı dədəm, torpaqsanda yaşasın. Bax, bütün bu gələnlərin hamısı onun torpaqsanda yaşasın. Qardaşım belə deyir, gəzdim bütün dünyanı. Gəzdim bütün dünyanı. Gəzdim bütün xaricləri. Yaşadım Bakı şəhərində, yaşadım doyunca, Azərbaycan yolunda nə qədər canım var, qüvvəm var, onu qurdum. Dedim, elim cəmahatım, şəhərim, böyüküm, İlham, səni prezidentimiz Allah Taala dərgahında, pənahında gözləsin. Azərbaycan xalqı xoş günlərlə yaşasın, millətimiz
Bura gələnlərin Allah şinavand eləsin. Xoş dualar Qarabağda oxunsun. Al bayrağımız Qarabağda dalğalansın. Yəni da bu cürə mənim qardaşımın sözləridir də bunlar hamısı. Dedim, gəzdim bütün dünyanı, Bakı şəhəri, salamat qalın, ay Bakı şəhərində yaşayanları, ay mənim evlatlarım, salamat qalın. Gəzdim bacılarım bütün dünyanı, cənnət gördüm vətəni. Allah hamımızdan razı olsun, Allah hamımızın köməkimiz olsun. Ömər ağayım, öz nədir, fəaliyyəti ilə, əməyi ilə qəhrəman olur. Ancaq Səriyə xanım 13 evlad dünyaya gətirib, qəhrəman ana adını alıb. Şükür. 100 yaşayasam.